Amerika Birləşmiş Ştatları və Taliban barışıq barədə razılığa gəldilər. 7 günlük atəşkəs razılaşmasının tezliklə qüvvəyə minəcəyi söylənilib. Sülh danışıqlarının atəşkəs prosesindən dərhal sonra başlayacağı gözlənilir. Müqaviləyə əsasən Talibanın mina, raket və canlı bomba hücumlarını dayandıracağı qeyd edilərkən, Amerika Birləşmiş Ştatlarının 7 günlük müşahidə prosesindən sonra razılaşma ilə əlaqədar pozuntular olmadığı təqdirdə razılaşma mərhələsinə keçəcəyi vurğulanmışdı. Digər tərəfdən sülh danışıqlarının çox təfərrüatlı olacağı və bütün Əfqanıstanı əhatə edəcəyi bildirilib. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump isə razılaşmaya müsbət münasibət bildirib. Bununla yanaşı Amerika Birləşmiş Ştatları və Taliban arasında danışıqların planlaşdırıldığı davam edəcəyi təqdirdə Amerika Birləşmiş Ştatlarının əskərlərinin 18 ay ərzində Əfqanıstandan çəkilməyə başlaması da təklif edilib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarının prezidenti Trump 5 sentyabr 2019-cu ildə Əfqanıstandakı Amerika Birləşmiş Ştatları qoşunlarına qarşı edilən hücumla əlaqədar Amerika Birləşmiş Ştatları və Taliban arasında 2018-ci ilin dekabr ayından bəri aparılan sülh danışıqlarını ləğv etmişdi. Danışıqlar dayandırıldıqdan sonra Taliban bu dəfə sülh danışıqlarını davam etdirmək üçün Rusiyadan kömək istəyərək paytaxt Moskvaya bir heyət göndərmişdi. Həftələrdir naməlum qalan sülh danışıqları Talibanın girov götürdüyü iki Amerika Birləşmiş Ştatlarının vətəndaşını sərbəst buraxdıqda yenidən başlayıb.